Salam, Azərbaycan dilində xəbərlər proqramı müəmmənin 20.00 olan buraxılışı efirdədir. Studiyada Nino Paşayevadır. Yanvarın 20-sində Sagarıcada baş verən atışmada xəsarət almış 24 yaşlı gəncin səhhəti indiyədək ağır olaraq qalır. Həkimlər onun kritik tip şöbəsində qaldığını bildirirlər. Eyni klinikaya yerləşdirilən daha iki yaralının vəziyyəti isə yaxşılaşır və onlar ola bilsin tezliklə evə yazılsınlar. Sagarıcada faciə nəticəsində həlak olan 3 kişinin mülki yas mərasimi keçirilir. Cəmiyyət onların xatirəsini çiçəklər və şamlarla yad edir. Tbilisi Vazi Subani'də yerləşən Vaxtanq Qorqa Salih adına kilsədə atışma nəticəsində həlak olan 37 yaşlı polis sabiti Otar Qvinaşvilinin anım mərasimi keçirilir. Həlak olmuş polis Sabah Çayilluri kəndindəki ailə məzarlığında torpağa tapşırılacaq. Bugün Başnazir və Daxil İşlər Naziri qətlə yetirilmiş polisin ailəsinə başsağlığı veriblər. Avropa İttifaqına üzv ölkələrin xarici işlər nazirləri Rusiyaya qarşı 10-cu sanksiyalar paketinin təfərrüatlarını müzakirə edirlər. Ministerial Brüsselde keçirilir. Mövcud vəziyyət fonunda Avropa Komissiyası Gürcüstana namizəd statusu verilməsi məsələsində nə qərar qəbul edəcək? Avropalı diplomatlar Avropa İttifaqına gedən yolun obyektiv meyarlardan keçdiyini və tövsiyələrin icrası ilə bağlı hesabatı gözləməyin və mövcud ev tapşırığının yerinə getirilməsinin zəruri olduğunu bildirirlər. Gürcüstan Parlament nümayəndə heyəti Strasburqda Avropa Şurası Parlament Assambleyasında iştirak edir. Nümayəndə heyəti Avropa Şurası və Avropa Şurasının birinci şəxsləri ilə görüşlər keçirir. Assambleyada Gürcü nümayəndə heyətinin üzvləri Gürcüstanı dəstəkləyən mesajlar gözləyirlər. Görüşlərdə əsas müzakirə mövzuları ölkənin Avropaya inteqrasiyası və mövcud çağırışlardır. Sessiya çərçivəsində həmçinin Avropa Şurası Parlament Assambleyasının prezidenti seçilib. Tini Cox ikinci müddətə prezident seçilib. Gürcüstan nümayəndə heyəti də onun namizədliyini dəstəkləyib. Parlamentin sədri bugün Amerika Birləşmiş Ştatlarının və Avropa İttifaqının Gürcüstandakı səfirləri ilə görüşüb. Görüş qanunverici orqanda keçirilib. Kelly Deganan şərh vermədən parlamenti tərk edib. Amerikalı diplomatdan sonra Şalva Papuaşvili artıq Pavel Herçinski ilə görüşür. Avropa İttifaqının səfiri mediaya şərh də verib. Gerçi daha çox azadlıq, troa, quruculuq strategiyası partiyaları vətəndaş sektoru ilə birlikdə fevralın 24-dən etiraz aksiyalarının keçiriləcəyini elan edir. Məsələ ilə bağlı briefing bugün Rustaveli prospektindəki 1-ci gimnaziyanın yaxınlığında keçirilib. Aksiyaların məqsədi milli azadlıq hərəkatına başlamaq və Ukraynaya həmrəylik elan etməkdir. Qərbi Gürcüstanda təbii fəlakətin nəticələrinin aradan qaldırılması işləri üçün büdcədən təxminən 20 milyon lari ayrılıb. Bu barədə qərar hökumətin bugün keçirilən iclasında qəbul edilib. Həmçinin hökumətin qərarı ilə analıq məzuniyyəti üçün verilən pul yardımının məbləği artır. İndiyədək yardımın məbləği 1000 lari idi. Dəyişikliyə əsasən bu 2 qat artaraq 2000 lari olur. Hakim komanda Gürcüstanın Rusiyaya sanksiyaya məruz qalan məhsulları keçirməsi ilə bağlı yayılan məlumatları qəti şəkildə təkzib edir. Axırıncı dəfə bu cür məlumat CNN telekanalının efirində yayımlanıb və sual şəklində Avropa Komissiyasının prezidentinə ünvanlanıb. Gürcü arzusunun sədri İrakli Kobaxidzə jurnalistin Ursula von der Leyen'in saxta məlumat əsasında sual ünvanladığını bildirib və o, bunun Gürcüstanın maraqlarına qarşı yönəlmiş koordinasiyanın nə qədər geniş miqyaslı olduğunu göstərdiyini qeyd edib. Kobaxidzə CNN-in jurnalistinin səsləndirdiyi saxta məlumatın təcili reaksiyaya ehtiyac duyduğunu bildirib. Əgər Gürcüstan Rusiyaya sanksiya tətbiq edilmiş məhsulları ixrac etsəydi, 2022-ci ildə Gürcüstandan Rusiyaya ixrac qeyri-mütənasib şəkildə artmalı olmalıydı. Reallıqda isə Çinə ixracın 20%, Azərbaycana 27%, Türkiyəyə 35%, ABŞ-a 36% artması fonunda ixrac sadəcə 7% artıb deyə Gürcü Arzusu Partiyasının sədri yazır.
İraq Rekobaxecenin bəyanatı siyasi qiymətləndirmələri bərabərində getirip müxalifətin bir hissəsi onun bu bəyanatlı anti-qərb pafosunu davam etdirdiyini və bütün bunlarla birlikdə CNN-i də Gürcüstana münasibətdə qeyri-dost yanaşmada ittiham etdiyini hesab edir. Xalqın Gücü Hərəkatının nümayəndələri isə bunun Gürcüstan hakimiyyətinə növbəti hücum olması düşüncəsindədirlər. Gürcü arzusunda isə Kobaxecenin faktlar və əsaslı argumentlərlə CNN-in jurnalistinin səhvini sübuta yetirdiyini və bundan sonra heç kimin sualının qalmamalı olduğunu açıqlayırlar. Ukraynada müharibə davam edir. Ölkə ordusu Donetsk və Lugansk bölgələrində 11 yaşayış məntəqəsi yaxınlığında Rus işğalçı qüvvələrinin hücumunu dəf edib. Gecə saatlarında Rusiya Federasiyasının ordusu Dnepropetrovsk vilayətinin Nikopol rayonuna 2 dəfə atəş açıb. İşğalçılar Baxmuta hücumu davam etdirir və Zaporojiyə, Avdiyevki və Liman istiqamətində uğursuz şəkildə hücuma cəhd edirlər. Bu barədə Ukrayna ordusunun baş qərargahının Ukrayna mediası tərəfindən yayılan məlumatda deyilir. Hesabata əsasən Rusiya işğalçı qüvvələri Kupiyansk, Novopavlovsk və Xerson istiqamətində müdafiə rejimindədir. Ruslar Sumi və Xarkov vilayətlərinin yaşayış məntəqələrini mina atan və artilleriyadan atəşə tutublar. Ukrayna silahlı qüvvələri Rusiya ordusunun 5 cəmləşmə zonasını və 2 sursat anbarını bombalayıb. Ukraynada korrupsiyoner məmurlar yazdan həbs olunacaqlar deyə David Araxamiya açıqlayıb. Yazdan bu prosesə aktiv şəkildə başlayacağıq. İnsancasına alınmadığı üçün müharibə dövrünün qanununa uyğun olacaq deyə o söhbət zamanı qeyd edib. O bildirib ki, bu həm Ukraynanın regional infrastrukturunun inkişafı nazirinin müavininin həbs olunduğu generatorların alınması məsələsinə, həm də Ukrayna Müdafiə Nazirliyinə qarşı agentliyin yüksək qiymətlərlə orduya ərzaq məhsulları almaqla bağlı ittihamına aiddir. Araxamiya fevralın 24-də Rusiya tərəfindən müharibə başlayandan bəri Ukrayna hakimiyyətinin onları daim diqqəti müharibəyə yönəltməyə, qurbanlara kömək etməyə, bürokratiyanı azaltmağa və şübhəli işlərlə məşğul olmamağa çağırdığını bildirib. Berlin'de 15. Ərzaq və Kənd Təsərrüfatı Ministerialı tədbir beynəlxalq ictimaiyyətin ərzaq təhlükəsizliyinin təmin edilməsi üçün görəcəyi tədbirlərə həsr olunmuşdu. Onlar iqlim dəyişikliyinin mənfi təsirlərini və müharibə vəziyyətinin yaratdığı böhranı müzakirə ediblər. Nazirlərin görüşündə 90 ölkənin kənd təsərrüfatı nazirləri və beynəlxalq təşkilatlarının yüksək səviyyəli nümayəndələri iştirak ediblər. Şəhər məhkəməsi valideynləri qətlə yetirdiyi üçün saxlanılan şəxsi ömürlük həbs cəzasına məhkum edib. Hadisə Vazi Subani'də baş verib. Keçmiş polis əməkdaşı Georgi Berozaşvili həmçinin qanunsuz olaraq odlu silah almaq, saxlamaq və gəzdirməkdə ittiham olunurdu. Məhkəmə ittihamçı tərəfə sübutlarını tam qəbul edib. Vəkil hökmü şikayət edəcəyini bildirib. Bu sizə 20.00 için çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.